Özü də bu mahnını o gözlənilmədən tapır. Yaşayır, sevinir, kədərlənir və günlərin bir günü özü üçün ayırt edir ki, məhz bu mahnıda bütün bunlar özləri tapmayıb. Deməli, hər şey qarşıdadır. Siz öz həyatınızın mahnısını yazmışsınızmı? Məhz belə bir sualla mən siz onlar rubrikasının bugünkü qonaqlarına müraciət etdim. Aha. Mən birinci mahnımdan bugünə qədər də öz həyatımın mahnısını yazıram. Hər yaradıcı adam özünü yazır. İstəyir sifarişli əsər olsun, istəyir dapustim özündən yazsın. Əgər bu mənim canımdan, mənim ruhumdan gəlirsə, mənim beynimdən, mənim barmaqlarımdan gəlirsə, bu mən özümü yazıram da. Hərdən görürsən, baxıram televizyonda, görürsən, kimsəkdən üstəl sual verir ki, siz ən yaxşı şah əsərimizi yazmışsınız, yoxsa hər yazacaq? Çoxu deyir ki, hər yazacaq. Yəni, profesor, onda sən nə eləmsən bura qədər? Əgər sən tanınmışsan da eləmsən. Deməli, yazmışsan ki, səni tanıyıblər də. Yazmışsan ki, bu mahnuliyyətdə qalıb da. Yəni, bu şah əsər, bu ilə səni tanıyıblər də. Yox. Yazmamışam. Yəqin ki, hər bir insan, hər bir sənətkar yaşadığı müddətdə hesab edir ki, ən yaxşı əsərini hələ yazacaq. Bu, ona yaşamaq üçün stimuldur. Peşəni atmamaq üçün stimuldur. Bəlkə də bəhanədir işləmək üçün. Ola bilər ki, həyat bitəndən sonra məlum olsun ki, bu və ya digər bəstəkar ən yaxşı əsərini sən demək 20 yaşında yazıbmış. Ondan sonra yazdıqları ondan yaxşı deyil. Ancaq yaşadığı müddətdə o bəstəkar, o sənətkar yəqin ki, elə düşünmür. Yəni, ümidi var ki, yazdıqlarından da yaxşısını yaza biləcək. Bu baxımdan mən istəyərdim ki, elə olsun ki, hələ yox. Elə anlar olur ki, bütün varlığınla qışqırmaq istəyirsən, bu dünya fanidir. Çünki həmin anlarda sənə kömək olacaq adam artıq bu dünyada yoxdur. Yəqin bəstəkarlar da bu hissi keçirdir. Görəsən, heç elə olub ki, mahnı hazır olandan sonra, yəni hansısa bir mahnı bəstələndikdən sonra, onun ən yaxşı ifaçısı artıq bu dünyada olmadığından bəstəkarlar heyfsilənirlər. 80-ci ildə bəli, Azərbaycan Televiziya Radio şirkətində işləyirdim. Bəli, radio musiqi redaksiyasında. Bəli, bir gündə Şövkət xanım təzə-təzə başlayırdı mahnı yazmağa. Götürdüm qəlbini təzə-təzə Şövkət xanıma. Bir dənə iki dənə mahnı göstərdim. Şövkət xanım qayıtdı ki, bənə baxdı. Qayıtdı ki, sən hələ teyirləri get öyrən girən yazmağı, sonra gəlib mənə verərsən mahnılar zatda, sonra baxarıq. Yəni ki, bələ çıxın ki, yəni cavansan, yəni bəlkə boşa düşkünən, bələ bucuran. Yəni, hələ o zamanlar biraz vardı, yəni, birinci bir şey ki, yəni, bu cavandır, bu qocadır, məsələn, sənətdə, yəni, bu, məsələn, masiyyəti bir, ispalnicidir, bəstəkardır, yoxsa kimdir. Yəni, mən bu şeydən incimədim, absolutno. Yəni, nə barədə deyim ki, məsələn, Şövkət xanım, mahnını bəyənmədi. Nə barədə, mən qızışdırırdım, bəyənmədi. Ürəyində deyim, deyən, göründü, elə bir şey yazacağım ki, qasa bilməyəcəm mahnında. Sonra nəsə oldu, belə, yəni ki, mən birinci, deməli, müraciət elədiyim adam olmuşdu Şövkət xanım. Sonra, Baba xanım, Muradı var, yəni, bunlar atamın həm sənət dostları idilər, görüşü deyirlər, bu cürə. Sonra belə oldu ki, bir balaca, yəni ki, imkan, şərait özü belə götürdü ki, başladım işləməyə Flora Kərimova ilə, Elmira Rəhimova ilə, Nisa Qasımova ilə. Yəni, bu müğənnilərlə, Yalçın Rızazadə, Mirza Babayev, yəni, bunlarla işləyirdim, Akif İslamzadə ilə. Geçə illər keçəndən sonra Şövkət xanım mənə bir gün qayıtdı ki, bir balaca adım çıxmış, tanınmışdım, eləmişdim, mənə qayıtdı ki, Erdar bəs, sən mənə bəs mahnı nə vaxt verəcəksən? Yəni, mən də görəndə hər dəvə zarafat edin ki, mən hələ sən səviyyədə çatmamışam, mən Şövkət xanım, mən hələ o sən səviyyədə mahnı yaza bilmərəm. Nəsə, belə zarafat zat, mən indi məsələn baxıram, mənə yandırıb tökür. Bir günləri Rəşid Bey buturdu, məsələn, o ilə görüşdüyü o vaxtı. Bir arzum var, orada o ilə yazdım. Belə hər dəvə gördü, oğlum, yaz, yaxşı yazırsan, gəl, götür, gəl mahnı. Mərdim azardır, Allah sənədə öyrək yiyirsin. Mərdim azardan düşdü ortaya, elə elədilər ki, sonra mərdim. Bu kişi ilə mənim yaradılıb əlaqələrimiz olmadı. Yəni, nəsə arada söhbət oldu, incəyirik, onu da belə işləmədi.
Bugün eğer baksa, bana doğrudan da bir bestekar yandırıp da ki, ben açığı şöket halim, beşik değil oldu. Böyle karifelerle mesela mahnı işlememişler. Eğer ifa olunmayıbsa o muğanni tarafından o mağla. Yok yok, yeni bir şey. Yeni bir şey. Bu müəmmalıdır. Yani bilinmir. Məsələ müğanninin böyüklüyündə, kiçikliyində deyil. Məsələ o əsərin məhz o müğanni üçün yazılmağındadır. Eğer elə yazılıbsa, onda təbii ki adam heyslənir. Eğer o müğanni üçün yazılmayıb, nəzərdə tutulmayıbsa, bilinmir o müğanni olsaydı, bu mağnını oxusaydı, yaxşı olardı ya yox. Eləmən. Siz her hansı bir mahnını besteleyerken, hazırlayarken onun kim tarafından ifa olunacağını bilirsiniz mi? Yani siz öz təsəvvürünüzdə yaradırsınız ki bunu kim ifa edə bilər? Ya yox, sadəcə elə mahnıdır, besteleyirəm, ürəyimdən keçir. Yoksa bu var. Da mahnı yaratmağın da mesela yani variantları var. Mesela elə var ki, mesela sifariş ki, konkret bir müğənni gəldi ki, mənə bilən bu cürə bu fasonda mahnı yaz. Mesela ya şan mahnı, ya lirik mahnı, ya nə bilim, nə fason mahnı. Konkret bilirəm kimin üçün yazıram və onun üçün mesela bu cürə yazıram. Mahnı var, özüm üçün yazıram. Baxıram, mesela elə olur ki, bütün mahnı formalarından hamısından qırağı çıxıram. Yani bambaşka cür, ürəyim necə istəyir o cür yazıram. Yani biraz əhli kef işləyirəm. Mən üçün biraz özüm də əhli kef adama. Yaradıcılığımda çalışıram əhli kef olum. Mahnı var, mesela, yazanda bilmirəm mən kimin üçün mesela. Ama bilirəm ki, mesela bunu mesela bu 3-5 müğənnidən biri oxuya bilər. Mesela sözlərinə görə. Görürsən ki, mesela kadın müğənnini mesela oxumalıdır bu mahnı. Yani muzika özü götürüp gəlir səni elə bir zədər ki, yani ki, hiss edirsən ki, bundan sonra kadın oxumalıdır ya da bundan sonra kişi oxumalıdır bu cürə. Yani bu belə. Ben hesab edirəm ki, mahnılar konkret bir ifaçıya yazılır. Hər halda elə bir iş konkret ifaçıya yazılarsa, nəticəsi onda yaxşı olur. Çünki... yani fərqi yoxdur, sifarişlədir və yaxud yox. Yok, bu tamam başka mevzular, sifariş veya bədii yaradıcılık, yani dünyada her bir şey sifarişten olur. Konkret bir oxuyanı nəzərdə tutanda onun, o müğənninin üslubunu, şəxsi üslubunu, ifaçılıq ustalığını, imkanlarını və xüsusi keyfiyyətləri olur her bir müğənninin. O xüsusi keyfiyyətləri nəzərə alanda təbii ki, axır nəticə xeyli yaxşı olur. Bəstəkarlıq sahəsində savad daha çox vacibdir, yoxsa fitri istedad? Əvvəla Allah Teala verir də vergi gəlir məsələn adama, məsələn bu onun dilində istedad, yəni vergi kimi bir şey. Bu olmalıdır. Məsələn baxanda, belə də bəzi kollegalarım məsələn şəhərdə incidirlər, bəzi məsələn o öz fəaliyyətlərini çiğlər ki, mesela Eldar biraz grubu deyir, mesela böyle az böyle biraz ağır formada mesela bunları deyir. Mən hər halda her şeyi öz adıyla deyirəm. Yani savad da lazımdır, fitri istedad da lazımdır. Yani bunların ikisi bir yerde olmalıdır. Ne kadar bəstəkarlarımız var, savadı var ama yazdıkları yatta kalmır. Ya da ne kadar bəstəkar var ki, yoksa ki istedadı var, mesela Allah Teala vergi verir diyordu. Savadı yoktu. Yani elementarını A'dan sonra B'ni koyabilir, B'den sonra B'ni. Yani bunlar ikisi bir yerde olmalıdırlar. Bunlar olmasalar,
mahnı alıp çıkmıyor ortaya. Yani her şeyde öz kanunla uygunu var olmalıdır. Mesela elementarını götürüyor da bu arkibet tuzaktı. Bunun hem istedadı vardı. Mesela gördük ki hem alma düştü benden neyledi. O şeyde pritejeri kuvvetsiz adı. Hem de ki bu savadı da vardı. Yani bu savadıyla o istedadı birleştirdi. O kanunu çıkarttı ortaya. O kanunla da yaşıyor mesela böyle bakanda. Bestekarı da öyledi. Yani ki savadı almalısın ki bilesen ne yazırsan. Ben tasarımı götürebilmem mesela adam ki mesela olsun Gazal Khan mesela yazabilmesin öz şehirlerini. Bestekarı da öyle. Deniz yer, ben bestekarım, ben öz yerim mesela eğer bestekarımsa. Ben oturum mesela bestekar sözünün için böyle şey, öz bestesini mesela dile karıdır. Ben yani ki işine gelendim. Ben başa çıkıyorum ki işine gelen yoktur. Bestekar yaratım, yani bu senettir, bu işti, bu peşet. Bakar olmalı. Ben size Qara Qarayevin sözlerine cevap vereceğim. Çünkü Qara Qarayevin nüfuzu mənə elə gəlir ki, şübhə doğulmur. Qara Qarayev deyirdi ki, istedadlı adam, iki nəfər təsəvvür edin. Biri istedadlıdır, tembeldir, bir savaddır. Biri bir o kadar istedadlı değil, ancak savaddıdır. Tembel deyil, işgüzardır. Hansının nəticəsi daha yaxşı olacaq? İşgüzar adamın nəticəsi daha yaxşı olur. Bu deməkdir ki, təbii ki, istedadsız adam böyük nəticələr əldə edə bilməz. Ancaq istedadı olub, savadı olmayan, tənbəl olan bir adam heç bir nəticə əldə eləməyəcək. Müəyyən etapda müəyyən ilk nəticələr ola bilər. O da onun istedadının sayəsində. Sonralar inkişaf dayanır. Çünki inkişafın əsasında dünyada her bir yerde, her bir sahada bilik durur. Bilik, ancak bilik. Ve bilikten başka hiç ne. Gelmedi senin ne yer, anam dağın aşkın oğlan. Gelmedi senin ne yer, anam
Bugün mahnı popüler olması için daha çox məsuliyyət kimin üzərinə düşür? Müğənninin yoxsa bəstəkarın? Yəni elə mahnılar var ki, populyardır, yadda qalandı, illər ötsə də, keçsə də. Elə mahnı var ki, bugün ifa olunur, sabah artıq unudulur. Burada günahkar kimdir? Zamanı. Zamanı bu saat. Elə bir zamanı yetişmişik ki, məsələ, popüler mahnı deyil. Bir de görsən ki, elə bir məsələ, belə pasresli bir daha mahnı olur popüler. Sonra görsən ki, bir ay getdi bu mahnı, parta part verirler bu saat, hamısı onu, radyolar, televizorlar zat. Bir aydan sonra mahnı yoxdur. Bu da gelmir, elə bir. Məsələ, belə bir sonuncu popüler mahnılardan güyə biri, yəni onu yazan məndən incimesin, yəni o yazanın taksiri de öyle, yazıbım da onu elədi ki, yəni o mahnı da gəlib çıxıb, o da nəsə zamanla ayaqlaşıb, bir arada ışıqlar da söndürürlər. Aygün oxudu, ışıqları söndürür, məndən də mahnı, bir balacı da Aygün orada, bilsən, belə, doğrudan da qəşən çıxmışdı, bizim Aygün doğrudan popüler müğənnimizdir, hamımızda onu sevir. Yəni bu mahnını verirlər, parta parta sən gedir bu mahnı efirdə. Baxırsan ki, hə, məsələn o vaxtı ışıq, sonra ki ışıqları ilə ki qutardılar da saxlamağı, gecələr söndürməyə izlədi. Başladılar normal verməyə ışıqları. Mahnı hələ bir ki öz aktuallığını itirdi. Yəni indi sən gəldim sən, bəstəkar müğənni söhbüdür. Bəstəkarların məsələn borcudur, mən gəldim peşəkardan danışıram ki, peşəkar bəstəkarın borcudur, ildə heç olmazsa bir dənə, iki dənə şillə vuran mahnı yazsın. Yəni ki, o mahnı da doğrudan qalmalıdır. Onun borcudur bu şey. Öz fəaliyyət belədir ki, görsən bıçağını tutur mahnı, bilirsən ki, müəyyən vaxtdan sonra itir batır. Məsələn, tək-tək olur ki, öz fəaliyyətin mahnıları çox yaşayır. Mən belə başa düşürəm bunu. Dünyada elə bir ölkə yoxdur ki, orada mahnılar 300 il eyni mahnı populyar olsun. Mahnının xüsusiyyəti budur ki, müəyyən müddət populyar olur, sonra onun yerinə başqa bir mahnı gəlir, üstündən bir müddət keçir, ola bilər bu unudulmuş mahnı yenidən ifa olunsun, yenə populyar olsun, əgər həqiqətən keyfiyyətli bir əsərdirsə. Və biz bunu görürük, Azərbaycan timsalında da görürük. Tofiq Quliyevin mahnıları yeni həyat tapıb. Bizim günlərimizdə, yəni populyarlaşır yeni nəslin ifaçıları bu mahnıları oxuyur və yeni gələn dinləyici nəsli bu mahnıları sevir, yenə sevir. Yəni mahnı əbədi populyar olmur. Maraqlıdır, bizim bu dövrün mahnıları 30-40 ildən sonra dinləyənlər bu günlərin ovqatını yaşaya biləcəklərmi? Mən özüm bir daha mahnı yazmışam, yadımda mı? Ben mövzələsində ikinci adı mahnının 60-cı illər. Yəni mən özümü sayıram, qaykoşisi disiyyətim ki, yəni 60-cı illərindir. Gənc idim də o vaxtı da, yəni mən əli köyünə Bakıda yadımdadır, köyünə adam vardı yadımdadır. Məsələn, mən hər çox vaxt yer arasında çox mən nostalgiyə çalışıram, gedim, yəni xoşmu gəlir yəni, o dövrdə. Mən atam həmişə deyərdi ki, sən indiki dövrün adamı dövrsən, gəl keçmişdə də olur sən, çünki köyünə həm bazısan. Mənim üçün xoş gəldi, məsələn, köyün adamlarla oturup söhbət eləməyə, onların söhbətlərinə duasın. Mən öz tariximi heç oturdurmamışam. Mənim üçün özümdən böylərini oturdurmuşam. Onları biraz çox, məsələn, şey öyrənmişam. Yəni, o dövrün muskası deyəm, mən indi əgər mən fikir verin istəyirsə yox, mən məsələn, mahnılarının müəyyən çox bir qismində mən özümdən asıl olmalı 60-cı illər abı havasında çalışıram yazılı musiqidir. Mən o daha yaxındır. Потому что это тот период, o vaxtın bəli, həm musiqisi, həm ədəb, onlar iskiliyidir. İndi hamısı çox şey qondarmadır indi. Biz 20-30 ildən sonra... 20-30 ildən sonra məhələ gəlir 60-cı illərin adamları çox az qalacaqlar. Və prosto mən hayıslanıram ki, məsələn, o musiqlər yaşayacaq. Amma ki, məsələn, bugün baxın, Tofiq Quliyevin mahnıları
Afacığın mahnıları, bugün de seslenir, cemaat seviyorlar mesela, Cangi Cangiroğlu mahnıları, Seyir Rüstemoğlu mahnıları, Emin'in, Oktay Kazımoğlu mahnıları, yani doğrudan güzel mahnılar. Ben çok mahnı yazmışlarım ama çalışıyorum geç olmasa 3'ü 5'i. Benimle de çok yer gelme, ölüp gideceğim, ben ölüp gidenden sonra yaşasınlar. Yani benim evlatlarım da onlar eşitlerim tutuyor ki benim atam yazıp bunu. Ya da onların evlatları, benim babam yazıp bunu yani ki bu benim tutuyorlar, benim yavrumu da çalışmasıyla onlar. Tamaşaçılar indi yaşayırlarsa, yani uşaqdılarsa, hər halda eşidirlərsə bu mahnıları, 20 ildən sonra da, 40 ildən sonra da mahnılar eşidəndə uşaqlıqları yadına düşəcək. Mahnılar yaxşı da olsa, pis də olsa, ondan asılı deyil. Gəncləri yox, mənə elə gəlir. Dediniz 60-cı illər, 70-ci illərdə doğulan gənclər üçün 60-cı illər mahnıları heç bir şey demir. Onlar tam obyektiv yanaşırlar o mahnılara. Əgər mahnılar doğrudan da yaxşıdırlarsa, yaxşı, keyfiyyəti yaxşısa, onlar yenidən sevir o mahnını. Ancaq o mahnılar həmin gənclərin hafizəsində 30 ildən sonra 2000-ci ilin ovqatını xatırlayacaq. Gəzib-gəzib dolaşdım dünyalı sər xoş kimi yox olası yad eldə hər yer mənə boş kimi çırpınarak didildim yaralı bir kuş kimi dincelecek bir yuvam bulamadım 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 ne altmışıncı iller, mesela Tofiq Quliyevdi, Rauf Hacı, Zakir Bağırov ve bu bestekarların mahnılarında ışık var. Ve biz bugün ve daha da diyerdim ki o ışık çoktu. Sizce o zamanın mahnılarında ışık çokuydu yoksa bugün öyle şahsen dediniz bestekar kimi özümden demek istedim sizin mahnılarınızda? Onların geleceğe inanı bizimkinden çok onlar çok inanırlar. Göze yaşlı şeyde yani yani baktı gelmişmişiz ki mesela tesadüf öldü ki Sovet vaktinde 30 yıl doktor verdiğimiz adamlar başlar harap olur böyle bir değişik yani adamları değişik bu pul problemi, yaşayış problemi yani ki ağırlaşır. O vaxtlar da mesela olabilirdi ki mesela çetinlikler vardı ama o vaxtlar mesela böyle bakanda hiç kim düşünmürdü bu şeyler ki mesela ne bileyim gedim oradan pul kazanayım. Ben mesela özüm de mesela böyle bakanda maddi çetinlikler çekirəm herden görsün olur. Mən yazım yaradanda məsələn heç vaxt fikirləşmirəm ki mən bunu yazım kimə satacağım, mən bundan nə qədər pul götürəcəm, bu şey deyirəmlər. O vaxtın adamları heç vaxt bu şeyi fikirləşmirdilər ki bundan nə qədər pul götürür, bundan nə qədər xeyir götürə bilərəm mən. Onları ancaq, onlar faktiski ideal yaşayırdılar yani. Mən ona görə olan qabağında baş əyirəm. Mən çalışıram, mən öz yaradıcılığımda onlara oxşayayım. Söz tapmadık danışa, dindi qatar astaca, seni menden ayırar,
indi qatar astaca, qanadımı sevgili, heç bilmədik ayrılıq, qovub haqlayar bizi. Gəlib çatar astaca, hələ çox göynəyəcək həsrətin yeri. Bir gün gedən qatarlar dönəcək geri. Hələ çox göynəyəcək həsrətin yeri. Bir gün gedən qatarlar dönəcək geri. Onu mən cavab verə bilmərəm. O mahnılarda işıq daha çox olar, yoxsa sizin bugün yazdığınız mahnılarda? Mən onu deyə bilmərəm, onu başqa adam deyə bilər. Ancaq mən bir şey əlavə eləmək istəyirəm ki, Tofiq Quliyevin, Səid Üstəmovun, Rauf Hacıyevin və bu sırada olan görkəmli bəstəkarlarımızın mahnı yaradıcılığının səviyyəsinə indi heç kəs qalxa bilmir. Hər bir adam öz mahnısı var qeyd etdiyi, öz həyatı, öz taliyi olduğu kimi. Bəlkə bizim həyatımızın da, taliyimizdə də bu işığın əksidir dönə-dönə dinlədiyimiz, ürəyimizdə oxuduğumuz mahnı. Qaranlığı görüb üst çevirmək asandır. Qaranlıqda işığı görmək artıq istedad tələb eləyir. Mən bugün iki nəfərə minnətdaram. Yaşadığım bu günlərin işığını gələcəyə çatdıranlara. Onlardan birinin adı Eldar Mansurov, digərinin adı isə Cavanşir Quliyevdir. Yəqin siz də buna görə kimlərəsə minnətdarsınız. Yəqin siz də adları sadalaya bilərsiniz. 1, 2, 3, bəlkə də 4. Vəssalam. Baş açıq, ayaq yalıq, gəzərdik bağları. Səni gördüm, dostum, yad etdim yenə. Bir şirin yuxu kimi ötən ocaqları. Ah, niyə, nə üçün mən beləyəm bəs bugün? Ah, niyə sənin mən tuta bilmirəm əllərini? Nə gözlərdən bu qarşıdan sevgilim.